Salam, hər vaxtınız xeyir, dəyərli izləyicilər. Kanal 13 internet televiziyasının nefrində canlı olan sizin tribuna verilişində hər birinizi xoş gördük. Bugün Azərbaycanla beynəlxalq təşkilatların münasibətini müzakirə edəcəyik. Qonaqlarımız Bütöv Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədr müavini Niyaməddin Orduxanlı və məndən sağda əyləşən qonağımız Ümid Partiyasının icra aparatının rəhbəri Talih Əliyev. Hər ikinizi salamlayıram və xoş gəlmişsiniz. Çox sağ olun. Xoş gəlmişsiniz. Talih bəy, ilk sualı sizə ünvanlamaq istəyirəm. Bugün Azərbaycanla beynəlxalq təşkilatların münasibəti hansı səviyyədədir və siz bunu necə dəyərləndirirsiniz? Təşəkkür edirəm Zahid bəy. Həm sizə, həm Kanal 13 internet televiziyasının rəhbərliyinə, yaradıcı kollektivinə ki, həqiqətən də bizim üçün mən deyərdim ki, yeganə bir tribunadır ki, azad tribun olaraq, vaxtaşır olaraq biz öz fikirlərimizi ifadə edə bilirik. Sualınıza cavab olaraq bildirmək istəyirəm ki, bugün Azərbaycanın beynəlxalq təşkilatlarla münasibəti heç də ürək açan səviyyədə də deyil. Bunun da əsas səbəbi, əsas prinsipial səbəblərini ondan ibarətdir ki, Azərbaycan istər Avropa Birliyinə üzv olarkən, istər ATƏT-ə üzv olarkən və ümumiyyətlə Avro İnteqrasiya Məkanına üzv olarkən üzərinə götürdüyü insan hüquqlarının və demokratiyanın inkişafı istiqamətində demək olar ki, prinsipial öhdəliklərin heç birini yerinə yetirmədiyinə görə bununla bağlı Azərbaycan hakimiyyətinə qarşı davamlı olaraq təziklər və tələblər olur. Azərbaycan hakimiyyəti isə bu tələbləri yerinə yetirmək əvəzinə, əksinə Avropa Birliyini və digər Avro strukturları Azərbaycana qarşı qərəzli ikili mövqədə ittiham etməklə bir növ balans siyasəti yürütmək istəyir. Amma bütövlükdə nəzərə alsaq ki, son illər dünyada neftin qiymətinin ucuzlaşması fonunda Azərbaycanın da bilirsiniz ki, əsas gəlir mənbəyi neftdir və bu neft gəlirləri azaldığına görə ölkə bugünlərin beynəlxalq donorlardan, xüsusilə Dünya Bankından, Avropa İnkişaf və Yenidən Qurma Bankından asılı bir vəziyyətə düşübdür. Avropa Birliyi ilə, digər Avropa strukturlarla, bütövlükdə qərblə münasibətləri normallaşdırmadan bu kimi qurumlardan Azərbaycan iqtisadiyyatı üçün davamlı investisiya əldə etməkdə ölkə üçün çətinliyə çevrilibdir. Xüsusilə ilin 9 ayın yekunları ilə bağlı müşavirədə Azərbaycan Respublikası Prezidentinin çıxışlarından da bunlar hiss olunurdu ki, Azərbaycanla qərb münasibətləri bugün heç də yaxşı məzarada inkişaf eləmir və hətta orada bəzi mesajlar da verildi ki, irəliyən zamanda hətta qərb mediasının, o cümlədən vətəndaş cəmiyyətinin Azərbaycana qarşı müəyyən əlavə təzyiqləri də ola bilər. Düzdür, burada çox maraqlı və Azərbaycan cəmiyyəti tərəfindən sensasiyon qarşılanan bir məsələ də oldu ki, bunların baş verməsinin bir səbəbi də Dağlıq Qarabağ müstəqilliyinin tanınması ilə bağlı Azərbaycana edilən təzyiqlərdir. Amma hər halda təkcə bir səbəb mən elə biləm ki, bu deyil. Eyni zamanda qərbli diplomatların da verdikləri açıqlamalardan da aydın görünür ki, onlar Azərbaycanın bu qurumlara üzv olarkən, xüsusilə demokratiya və insan haqları istiqamətindəki üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməməsi ilə bağlı tələbləri ardıcıl olaraq Azərbaycan iqtidarından tələb edirlər. Çox sağ olun, təşəkkür edir. Niyamədin bəy, sizə sualı belə ünvanlamaq istəyirəm. Talib bəy də qeyd edir ki, beynəlxalq təşkilatlar Azərbaycanın hökumətinə münasibətdə insan hüquq və azadlıqları prinsiplərin əsas götürmür və daha çox öz maraqların və bizə məlum olmayan maraqlar çərçivəsində bu məsələyə baxır. Siz necə dəyərləndirirsiniz bu fikri? İlk öncə dəvətinizə görə təşəkkür edirəm. Çox sağ olun. Burada bəzi məqamlar və ciddi bir nüanslar var. Hal-hazırda Azərbaycan hakimiyyəti ilə beynəlxalq təşkilatlarının arasında münasibətlər düzəlmək istiqamətində inkişaf etməkdədir. Amma bugünə qədər bilirsiniz ki, bəzi ciddi problemlər var idi. Yəni, bu açıq şəkildə də özünü göstərməkdə idi. Hakimiyyətin özünün rəsmi şəxsləri də bununla bağlı gündəmə gətirirdilər və baş verən prosesləri Azərbaycan cəmiyyətinin də bir ümumi vəziyyət göstərirdilər. Yəni, burada söhbət konkret ümumi vəziyyətin nə yerdə olduğu ilə bağlı açıqlamalar verirdi Azərbaycan rəsmiləri. Sadəcə burada iki məqam var. Yəni, beynəlxalq təşkilatların Azərbaycana tələb etdiyi şərtlər və Azərbaycan hakimiyyətinin onlara ona münasibəti. Yəni, burada söhbət ondan gedirdi ki, həqiqətən də Azərbaycan dövlətinə qarşı bəzən beynəlxalq təşkilatların çox qərəzli bir mövqeyi ortada olurdu. Yəni, o da ondan irəli gəlirdi ki, yəni, açıq şəkildə bunu etiraf etmək lazımdır ki, Avropada Qərbdə
erməni diasporası, erməni lobbisi çox güclüdür və onların təsirində olan həmin insanlar erməni diasporasına yaxın idi. O təşkilatlar ki, o beynəlxalq qurumlar ki, Azərbaycana qarşı münasibətdə, Azərbaycanın milli, xüsusən milli maraqlarına qarşı münasibətdə çox belə xoşa gəlməz mövqey sərgilirdi Azərbaycanın xalqının milli maraqlarının əleyhinə və onların da konkret olaraq erməni diasporası ilə, erməni lobbisi ilə çox yaxın əməkdaşlığı mövcud idi. Yəni bundan irəli gələn məsələlərdə Azərbaycan hakimiyyətinə qarşı müxtəlif vasitələrlə təzyiq kampaniyasını təşkil edirdilər. Yəni bu təsadüfü deyil ki, bu yaxınlarda Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev açıq şəkildə cəmiyyətə mesaj verdi ki, beynəlxalq təşkilatlar Azərbaycanın xüsusən Dağlıq Qarabağla bağlı mövqeyində uyğun olmayan fikirlər irəli sürürlər və Dağlıq Qarabağın tanınması tələbini səsləndirdi. Yəni, bu da çox ciddi bir mesaj idi və mənə gəlir ki, elə əsas faktor da beynəlxalq təşkilatların Azərbaycana olan münasibəti sırf bundan doğan bir yanaşmaydı. Yəni, Azərbaycana təzyiq ona görə yaranmışdı ki, Dağlıq Qarabağ problemini həll etsinlər. Yəni, burada Qərbin də nəzərdə tuturam, bəzən elə olurdu ki, mən düşünürəm ki, Qərb bilərəkdən Dağlıq Qarabağı Rusiyanın əli ilə alıb Ermənistana verilməsi mövqeyini nümayiş etdirirdi. Yəni, burada üzr istəyirəm, siz deyirsiniz ki, Qərb, beynəlxalq təşkilatlar Qarabağ məsələsində Azərbaycan hökumətinə təzyiqlər göstərdi. Amma biz bu təzyiqlərin ən bariz nümunəsi insan haqlarının qorunması və bu müstəvidə gördük. Bu sahədə beynəlxalq təşkilatların Azərbaycan hökuməti ilə... Mən tamamilə sizlə razıyam ki, insan hüquqları bir dövlətin daxili işi deyil. İnsan hüquqları bütün dünyanın, bütün dövlətlərin bir yanaşmasıdır. Amma mən düşünürəm ki, bu insan haqları bir vasitə idi, insan hüquqlarının pozulması və Azərbaycanda heç bir kəsin hüquqların pozulmasının tərəfdarı deyiləm. Yəni, hər kəs hüquqları qorunmalıdır və mən düşünmürəm ki, Azərbaycanda ciddi şəkildə insan hüquqları tapdanılır. Amma söhbət ondan gedir ki, bəs həmin o beynəlxalq təşkilatlar qonşu ölkələrlə müqayisədə, tutalım, Gürcüstanda bugün 100-ə yaxın siyasi məhbus var, Ermənistanda bizdən də vəziyyət azınacaqlıdır. Bizdə də varmı, yoxsa? Sadəcə onlara olan münasibət, bizdən olan münasibət eynidirmi? Yəni, bir neçə adamın hüquqlarının məhdudlaşdırılmasını böyük bir kampaniyaya çevirmək. Bəs onda sual olunur, bəs 1 milyon Azərbaycan qaçqınının hüquqları, insan hüquqları deyilmi? Yəni, bu faktiki olaraq hamı da bilir ki, bütün beynəlxalq təşkilatlar da bilir ki... Sizi burada saxlayın zəhmət olmasa. Talay bəy, nə demək hesab edilir ki, beynəlxalq təşkilatlar insan hüquqlarının öz maraqları çərçivəsində istifadə edir və Azərbaycanda ümumiyyətlə insan haqları çoxu çəkdə pozulmur və ümumiyyətlə pozulmur. Və yaxud da bu nisbi az çox var. Siz bu fikirdən nə qədər razısınız? Mən həmkarımın fikirlərini o qədər də dərindən təftiş etməyin tərəfdarı deyirəm, amma deyir, görünən dağa nə bələtçi. Azərbaycanda insan hüquqlarının nəinki adi, fundamental olaraq pozulması ilə bağlı ardıcıl olaraq son, yox, mən deyərdim ki, 10 ildən artıqdır, bəlkə də daha çoxdur ki, beynəlxalq təşkilatlar, xüsusən Qərbdən nüfuzlu olan insan hüquqları müdafiə təşkilatları, ölkədəki müstəqil vətəndaş cəmiyyətinin təmsilçiləri, ayrı-ayrı müstəqil jurnalistlərin qələmində biz şahidiyik ki, insan hüquqlarının kobud sürətdə pozulması, istər siyasi hüquqlar olsun, istər mülkiyyət hüquqları olsun, istər adi belə deyək də vətəndaş hüquqları olsun, dövlət orqanlarının təməsillərində pozulması adi hala çevirdi. Və artıq günlərim Azərbaycanda insan hüquqları pozulurmu sualı verilmir həmin o insan hüquqları dairələrində. Azərbaycanda insan hüquqlarının pozulmasının istiqamətləri müzakirə olunur ki, daha çox hansı istiqamətlə pozulur. Yəni, belə hüquq pozulmalar olunmasaydı, bu gündəmə gəlməzdi. O ki, qaldı, Qərb təşkilatlarının və yaxud müstəqil vətəndaş cəmiyyəti institutlarının, beynəlxalq müstəqil vətəndaş cəmiyyəti institutlarının Azərbaycanda insan hüquqlarının pozulmasını davamlı olaraq ifadə eləməsinə
Ya Azərbaycan tərəfi həmin o təşkilatlara üzv olmamalıydı, üzv olarkən o öhdəliklər üzərinə götürməməliydi. Öhdəliklər üzərinə götürürsə, o öhdəliklərin həlli istiqamətində üzərinə düşən vəzifələri icra etməlidir. Bunları etmirsə, istər-istəməz həmin təşkilatların haqlı olaraq iradları ilə üz-üzə qalır və o təşkilatların tələblərini də bugün durub hansısa Azərbaycanın milli maraqlarının satılması istiqamətində bir təhdid halı kimi ifadə olunması və Azərbaycana əlavə təzyiq risqları kimi ifadə edilməsi daha çox hakimiyyətin özünün merkantil maraqlarının qorunması istiqamətində atılan adımlardır. Necə olur ki, həmin təşkilatların bu və ya digər formada Azərbaycanla bağlı müsbət fikirləri olanda o təşkilatlar mötəbər təşkilatlar kimi təqdim olunur. Amma Azərbaycanda insan hüquqlarının pozulması, demokratiya ilə bağlı məsələlərdə tələbləri olanda onlar erməni lobbisinin əl altılarına çevrilmiş qurum kimi təqdim olunur. Mən bu erməni məsələsinə bağlı bir məsələ xüsusən vurğulamaq istəyirəm ki, erməni dünyanın heç bir yerində təsir vasitəsi deyil. Olsa-olsa erməni həmin o qərb dünyasının maşasıdır. Və ondan da istədikləri formada istifadə edirlər. Daha çox da erməni maşası həmin ölkələrdə daxili auditoriya üçün. Bilirsiniz ki, bir neçə gündən sonra Amerika Birləşmiş Ştatlarında növbəti prezident seçkiləri olacaqdı. Bu seçkidən seçkiyə həm də senat seçkilərində ermənilərdən bu və digər namizəd öz seçki kampaniyasından istifadə etmək üçün yararlanırlar. İndiyə qədər Amerika Birləşmiş Ştatlarında John Kerry-dən də daha böyük erməni pərəst tanınmırdı, amma John Kerry bir dönəmdir Amerika Birləşmiş Ştatlarının dövlət katibidir və onun erməni pərəst hər hansı bir bəyanatını dövlət katibi olaraq eşitməsi kimsə deyə bilməz ki, belə bir şey olubdur. Ki, sırf bu məsələdə daha çox erməni pərəst bir mövqe ortalığı qoyur. Amerikanın, Amerika dövlət adamlarının ali marağı və ali vəzifəsi Amerika dövlətinin dünyadakı maraqlarını, milli maraqlarını müdafiə etmək və onu təmin etməkdən ibarətdir. Ermənilər isə, erməni lobbisi onlar üçün bir maşadır. Bunu təkrar bir də vurğulamaqda məqsədim ona ibarətdir ki, bunu Azərbaycan tərəfinin isə qabartması, xüsusən iqtidarın qabartması ondan irəli gəlir ki, bir növ cəmiyyətimizdə erməni məsələsində bir belə dərdində fobiya var. Əgər bu iş erməni tərəfi istəyirsə, deməli bu Azərbaycanın milli maraqlarına ziyandır. Azərbaycan hakimiyyəti üzərinə düşən öhdəlikləri, mən deyərdim ki, kənar öhdəliklər bir yana dursun. Azərbaycan konstitusiyasında, Azərbaycan vətəndaşına tanınmış hüquqları, vəzifələri layiqincə yerinə yetirmiş olsa, heç o beynəlxalq təşkilatların nə deməsi Azərbaycan cəmiyyətini bir o qədər də narahat etməz. Amma işin ən tərs tərəfi odur ki, bugün beynəlxalq təşkilatların dediklərinə sadə Azərbaycan vətəndaşları tamamilə razıdır və onu həmin vətəndaşların haqlarını, hüquqlarını müdafiə edən həqiqət yanında olan, ədalətin bərpası istiqamətində çağırışlar kimi qəbul edir. Tələbə, burada məcburən belə bir sual qoymağa ki, biz təqribən 10-15 gün əvvəl Azərbaycan referendum keçirdi və beynəlxalq təşkilatlar, tanınmış beynəlxalq təşkilatların susqunluqla və bir neçəsini istisna etməklə, ancaq susqunluqla və böyük əksəriyyətdə bu seçkilərin normal keçirilməsini qəbul edirlər. Bu Azərbaycan hakimiyyətinə öhdəlikləri həyata keçirmirsə, öhdəliklərə əməl etmirsə, hansı vasitə ilə bunlar təsir göstərir? Amma biz bugün beynəlxalq təşkilatdan Azərbaycan hakimiyyətinə bu və digər formada təsirinə şahid olmuruq son bir ildə. Tamamilə doğru qeyd edirsiniz. Deməli, əgər xatırlayırsanız, referendumdan sonra ilk münasibəti Amerika Birləşmiş Ştatları tərəfindən ifadə olundu. Və orada müsbət qiymətləndirmə. Bəli, orada da həmin o müsbət çağırışda, mesajda da deyilən əsas önəmli fikirlərdən biri oydu ki, Azərbaycanın mövcud iqtidarı ilə Amerika Birləşmiş Ştatları Azərbaycan üzərinə götürdüyü öhdəliklərin həyata keçirilməsi istiqamətindən bundan sonra da əməkdaşlıq etməyi ümid edir, arzu edir. Yəni qərb tərəfi, xüsusilə də Amerika Birləşmiş Ştatları hələ də o imkanların tükənmədiyi qənaətindədir. Bu istiqamətdə görünür ki, belə deyək də, o qapalı diplomatiya vasitəsilə tərəflərin bir-birinə hər hansı formada sözləri olubdur, anlaşmaları olubdur ki, ona görə də referendumdan dərhal sonra, baxmayaraq ki, bilirsiniz, referendumdan öncə Amerika Birləşmiş Ştatları Azərbaycanı referenduma təxirə salmaqla bağlı bir müraciət olmuşdur. Yəni, bu qədər kəskin bir mövqeyin dəyişilməsi, məncə, mənə elə gəlir ki, daha çox həmən o anlaşmanı və imkanların tükənmədiyi qənaətindən irəli gəlir. Və Niyamədin bəy də çox doğru qeyd elədi ki, artıq qərblə də olan o narahatçılıq geridə qalma bir mərhələyə oxşuyur. Çünki bilirsiniz ki, Avropa Şurasından da Azərbaycana böyük bir nümayəndə heyəti gəldi və Azərbaycan dövlət başçısından görüşüldü. Avropa İttifaqının. Bəli, yəni Avropa strukturlarından və orada da indiyə qədər ki, yaranmış anlaşılmazlıqlarla bağlı bir fikir aydınlıqları gətirildi ki, həmin nümayəndə heyətinin də bir bəyanatı oldu Azərbaycana xoş məramlı belə deyək də, yönündən və sonradan Azərbaycan parlamentində də yenidən bir ilə yaxın idi ki, fəaliyyəti dayandırılmış Avronis-də yenidən fəaliyyətin bərpa olmasına bağlı bəyanat oldu, səsləndirildi. Yəni, bu onu göstərir ki, Qərb hələ də Azərbaycanda o, belə deyək də, mövcud iqtidarla demokratiya
və insan hüquqları müdafiəsi istiqamətində olan imkanların tam tükənmədiyi qənaətindədir. Və yaşayaq görək, hər halda inşallah vəziyyət getdiksə, gərginləşsə də... Siz necə qiymətləndirirsiniz? Beynəlxalq təşkilatların sükutla, son bir ildə sükutu? Əslində, tam səmimi etiraf etmək lazımdır ki, beynəlxalq təşkilatlarla hakimiyyətin münasibətləri nəyə görə korlanmışdır? Yəni, bunu mən düşünmürəm ki, Talih bəyin qeyd etdiyi kimi Azərbaycan dövlətində kütləvi bir insan hüquqlarının pozulması mövcuddur və burada vəziyyət çox pis şəkildədir. Yəni, bu fikri qətiyyən bölüşmürəm və konkret bir neçə adamın, yəni o adamlar ki, Qərbin təsirin dairəsində olan mətbuat nümayəndələri idi, qeyri-hökumət təşkilatlarının nümayəndələri idi və onlar da açıq şəkildə Qərblə əməkdaşlıq edirdi, onların layihələrini icra edirdi və onların mətbuatda sözçüsüydü. Yəni, Azərbaycan hakimiyyətinə qarşı bir neçə il bundan qabaq, həmin insanlar vasitəsilə adını çəkdi, o nəzərdə tutun. Siz ümumiyyətlə, bu nəzərdə tutduğunuzu kimlər, hansı təşkilat olduğunu deyə bilərsiniz? Yəni, bəllidir də, indi onlar bəziləri kimlərdir, məncə ad çəkməyə ehtiyac yoxdur, Azərbaycan ictimaiyyəti kimdən söhbət getdiyini bilir. Yəni, o insanlar ki, yəni, istəsiniz ad da çəkə bilər. Yəni, söhbət Xədicə İsmaildan, Anar Məmmədlidən, Leyla Yunusdan, Arif Yunusdan və digərlərindən gedir. Yəni, bu kontingenti nəzərdə tuturam. O insanlar vasitəsilə Qərbin münasibəti bəlli olurdu Azərbaycan hakimiyyətində. Onların yazdığı yazırlar və düşünürəm ki, Xədicə İsmail Azərbaycanda yaşaya-yaşaya o cür Azərbaycan hakimiyyətinin əleyhinə yazdığı yazılar özünün təxəllünün məhsulu, özünün araşdırmasının məhsulu deyildi. Və o bəlli idi ki, bunu qərb dairələri icazə verin, fikrimi bildirim. Hər hansı bir fərdin... Yox, mən icazə verin, fikrimi tamamlayayım, söhbət nədən gedir. Yəni, bu baş vermiş proseslərin öncədən baş verməsini nəzərdə tuturam. Və Xədicə İsmail o məlumatları, o informasiyaları bəlli idi ki, müəyyən qərb dairələri ötürürdü ona və o da yayımlanırdı. Və həmin bəzi adını çəkdiyim qeydlər də bu prosesi Azərbaycan hakimiyyətindən qarşısında aparırdı. O, olduğu təqdirdə Azərbaycan hökuməti ilə Qərbin münasibətləri sərinlədi. Yəni, söhbət bundan irəli gəlir ki, amma bugünə qədər Azərbaycan hakimiyyəti ilə Qərbin və Avropanın beynəlxalq təşkilatlarının çox normal münasibətləri var və siz nəzərdə qaçırmayın ki, indiki hakimiyyət artıq 23 ildir. Yəni, hakimiyyətdədir və 23 ildir beynəlxalq təşkilatlarla münasibətləri var və çox yüksək səviyyədə münasibətlər davam etdirdi. Yəni, burada həm Rusiyanın faktoru ilə, həm İranla, həm də Avropa və Amerika ilə münasibətlər çox yüksək səviyyədə idi və bu 23 illik hakimiyyət ərzində ilk dəfə idi ki, Qərb ilə, Avropa ilə Azərbaycan hakimiyyəti arasında bir sərinlik yaranmışdı və o da mən bir daha fikrimə qayıtmaq istəyirəm ki, xüsusən mən bunu Azərbaycanın Dağlıq Qarabağ məsələsi ilə əlaqələndirirəm. Həmin beynəlxalq təşkilatlar, tam mən bu düşüncələrim bunu deməyə əsas verir, bir neçə adamın hüquqlarına görə pozulmamışdır. Sadəcə olaraq bugünkü Prezident İlham Əliyev Azərbaycan xalqına açıq şəkildə bildirdi ki, Dağlıq Qarabağın tanınması ilə bağlı təzyiqlər var. Məhz bu amilə görə idi. Həmin münasibətlərin pozulması. Bir daha fikrimə əvvəlinə qayıtmaq istəyirəm ki, burada hiss olunur ki, Avropa və Amerika Rusiya vasitəsilə Dağlıq Qarabağı Ermənistana vermək istəyir. Yəni, burada ən əsas odur ki, həmi daxildə olan diasporanın maraqlarını təmin edir Amerika, Avropa, həm də əbədi olaraq Azərbaycan xalqı ilə Rusiya dövlətini düşmən mövqeyində saxlamaq istəyir. Bütün göstəricilərə görə biz iddia edirik ki, Azərbaycan həm neftinə görə, həm başqa göstəricilərə görə Ermənistandan öndədir. Bu zaman belə bir sual yaranır. Qərb niyə görə daha çox yağlı tikəni itirilsin və erməni kimi iqtisadi zərəfdən çox aşağı olan bir dövlətə, yəni Azərbaycanın torpaqlarını... Bilirsiniz, məyər biz Qərbdən bu 23 il ərzində ciddi bir Qarabağla bağlı dəstək görmüşük mü? İnsan haqları ilə bağlı hər hansı bir... Mən bütövlükdə insan hüquqlarının pozulması, bir nəfərin belə hüquqlarının pozulmasının əleyhinəyəm. Mən bir daha təşkil edirəm ki, nəinki
Leyla Yunusun, nə bilim Xadicə İsmayılova, heç bir insanın hüquqlarının pozulmasının tərəfdarı deyiləm. Sadəcə mən baş vermiş prosesi deyirəm ki, o proses o zaman başladı ki, həmin o 5-ci kolon, qərbin təsirində olan 5-ci kolon, onların maraqlarını Azərbaycan cəmiyyətinə daşıdılar və yazdıqları yazılarda, verdikləri bəyanatla. Tutalım, necə düşünürsünüz? Leyla Yunus, deyək ki, xalq dırnaqarası, xalq diplomatiyası adı altında Azərbaycan ictimai nümayəndə, ictimaiyyət nümayəndələrini, ictimai şəxsləri, siyasiləri, mətbuat nümayəndələrini Ermənistana səfərə aparırdı. Yəni, bu Ermənistan mediasında görüşlər təşkil edirdi ki, və erməni diasporası da bu faktoru, yəni layihə çərçivəsində... Ziyanlar da gedib Ermənistan. Aydın məsələdir. Yəni, söhbət buradan layihədən gedir. Yəni, mən demirəm, Ermənistan rəsmilərinə görüşmək olmaz. Sadəcə xalq diplomatiyası adı altında layihə icra edirdi. Və onu da bütün dünyaya... Qarabağ mövzusuna qayıdacaq. Bir dəqiqə, üzrün istəyirəm, fikrimi tamamlayayım, Cavid bəy. Söhbət ondan gedir ki, bu da həmin diasporalı təqdim edirdi erməni diasporası ki, baxın, Azərbaycan xalqı artıq Qarabağla barışıb, onların QT sədrləri, jurnalistləri Ermənistana səfər edir, xalq diplomatiyası yaranıb. Yəni, bu nəyə xidmət edirdi? Azərbaycanın milli maraqlarına zərbə vurmaq idi. Yəni, bu, bilərəkdən təşkil olunmuş bir layihə idi. Yəni, səbəb buydu. Necə ola bilər ki, Azərbaycan 20% işğal altındadır torpaqları, 1 milyon qaçqını var. Bütün BMT-nin 4 qətnaməsi icra olunmur bugünə qədər. Yəni, bu beynəlxalq təşkilatların münasibəti haradadır? Talib bəy, bu Qarabağ mövzusuna biz qayıdacaq, ancaq mən bir nüansı diqqətə çatdırmaq istəyirəm. Deməli, 26 sentyabr tarixində Azərbaycanda referendum keçirildi, anayasaya əlavə və dəyişikliklər oldu. Bunun hansı müsbət mənfi tərəflərini deyə bilərəm, sadəcə Azərbaycan cəmiyyəti üçün çox ciddi bir addım idi, yeni dönəm başlayırdı. Həmən gün Böyük Gənc Evrənews kanalı, həmən gün Türkiyədə də short pik geyinənlərin yəni, bir nümayişləri vardı. Azərbaycanda keçirilən referendum haqqında heç bir məlumat verilmədi. Ermənistan da şortik geyinənlərin aksiyalarını geniş şəkildə izah elədi. Bu qərbin Azərbaycana bu cür yanaşması nəyin göstəricisidir sizcə? Cavid bəy, mən belə deyətəm, onu hardasa indikator kimi qəbul olunmasını açıq o qədər də doğru yanaşma hesab eləmirəm ki, bir kanal Azərbaycanda belə deyək, belə bir mühüm hadisiyə diqqət ayırmır, amma Türkiyədə baş verən belə bir aksiyanı işıqlandırır. O dediyiniz kanal Amerika Birləşmiş Ştatları, nə hansısa Avropa qurumlarının birinin rəsmi orqanı deyil ki, bu onların münasibəti kimi qəbul olunsun. Həmən kanal göstərməyi ola bilsin ki, başqa bir kanalda Azərbaycandakı seçkilərlə bağlı, hətta tənqid olsa belə bir veriliş gedir və Azərbaycan hakimiyyətini belə deyək, dəstəkləyən qüvvələrin xoşməramlı bir verilişi gedib, belə desək. Yəni, bu o qədər də ciddi göstərici deyil mən, bunu belə qəbul edirəm. Amma mən icazə versəyiniz, Niyamədin bəyin bir fikrinlə bağlı öz düşüncələrimi bölüşüm, həm sizlə, həm bizim tamaşaçılarla. Niyamədin bəy deyir ki, Azərbaycan hakimiyyətinə qərbi münasibətləri əvvəl yaxşı deyildi, amma indi normallaşmağa doğru gedir və ardınca da ifadə edir ki, əvvəl ona görə yaxşı deyildi ki, Qərb Azərbaycandan Dağlıq Qarabağın müstəqilliyinin tanınmasını tələb edirdi. Amma bu günlərin münasibətləri normallaşır. İndi əcəbə nə baş verir? Azərbaycan Dağlıq Qarabağın müstəqilliyini tanımağa razılıq verir ki, bu münasibətlər normallaşır, yoxsa Qərb əvvəlki tələbindən geri çəkilir mi? Deməli, bu məsələ heç də prinsipial məsələ deyil. Heç də, daha doğrusu nə mənada prinsipial məsələ deyil? Gündəmdə olan yeganə məsələ bu deyil. Deməli, burada bir yox, bir neçə məsələnin kompleksi vardır ki, o münasibətlər gərginləşmişdi və yenidən o digər istiqamətlərdə əldə olunan razılıqlar münasibətlərin normallaşmasına təkan vermiş oldu. Və bu münasibətlərin də, mən yenə təkrar, düzdür, insan hüquqları və demokratiya istiqamətində də ciddi irəliləyiş əldə olunmuyor. Amma dediyimiz kimi, həmən o söz gedən referendumun nəticəsinə istər Avropa Birliyinin olsun, istər Amerika Birləşmiş Ştatlarının verdiyi reaksiyalar ondan irəli gəlir ki, biz Azərbaycan hakimiyyəti ilə bundan sonra da həm demokratiya, həm də insan haqları, hansı ki, hər iki dəyər universal bəşəri dəyər hesab olunur, bəşəri dəyər kimi qəbul olunur və hətta belə deyək də, qərbli diplomatların, qərbli politologların da belə bir ifadəsi var ki, artıq insan haqları ilə demokratiya heç bir ölkənin daxili işi deyil. Və o daxili işi olmadığına görə də həmən o qurumlar, həmən o beynəlxalq təşkilatlar, demokratiyanın beşiyi sayılan, demokratiyanın avanqard ölkələri hesab olunan dövlətlər bu prinsipləri qəbul edən ölkələrdən ona riayət etməyi daha çox tələb edir. Nəinki, tutalım, bugünlərim Şimali Amerika, Koreyadan kimsə demir ki, sizdə insan haqları pozulur və yaxud demokratiya yoxdur. Çünki bu dövlətin mahiyyəti də ortalıqdadır, idarə etmə forması da ortalıqdadır və o hər hansı bir demokratik dünyaya inteqrasiya barəsində nə düşüncəsi var, nə də ondan əməkdaşlıq etməyənə bağlı niyyəti.
Ona görə də ondan istənilən beynəlxalq tələb ondan ibarətdir ki, yeni nüvə sınaqları keçirməyə, ballistik raketlərin təlimindən istifadə eləməyə, qonşu dövlətləri təhdid etməyə və s. yəni bəşəriyyət üçün təhlükə yaratma. Amma Azərbaycandan tələb olunan məsələ tamamilə başqa şeydir. Onda verilişimiz əvvəlində qeyd elədik ki, Azərbaycan bu qurumlara üzv olub, könüllü üzv olub. Üzv olarkən də həm iqtidarı, həm müxalifətli bu qurumlar qarşısında öhdəliklər götürülür və bu günlər tələb olunan həmin öhdəliklərin icrası ilə bağlı olan məsələdir. Düzdür, burada vurgulandığı bir neçə adamın siyasi olaraq hüquqlarının məhdudlaşdırılmasına, amma belə dedi, elə 2015-ci ildə Azərbaycanda iki dəfə milli valyutanın dəyərdən düşməsi prosesi baş verdi, devalvasiya prosesi getdi. Həm ondan öncə də, yəni Azərbaycanda bir kredit bumu var idi, o dönəmdə də kredit götürülən insanların intiharları durmadan artırdı. Amma o iki devalvasiyadan sonra da Azərbaycanda nə kimi fəlakətlər yaşandı. Millət vəkilləri, o cümlədən elə Qüdrət bəyin özü də, parlamentdə bu kimi vətəndaşların hüquqlarını müdafiə elədiyi halda Azərbaycan hakimiyyətinin maliyyə sorumlusu olan Samir müəllim deyir ki, hökumət bu güzəşti vətəndaşlara edə bilməz. Etsə dövlət özü pis vəziyyətə düşər. Məyər vətəndaşları və bir-birinin ardınca bağlanan Azərbaycan banklarını elə pis vəziyyətə dövlətin yeritdiyi maliyyə siyasəti qoymadı mı? Və dövlətin vəzifəsi nədir? Dövlət, prezident özü də dəfələrlə müşavirələrdə ayrı-ayrı belə deyək də, o keçirdiyi görüşlərdə ifadə edir ki, mən başda olmadan bütün məmurlar xalqın xidmətçisidir. Xalqın xidmətçisi xalqın gününü güzəranı yaxşılaşdırmaq ilə bağlı siyasət həyata keçirməlidir. Da yoxsa onun vəziyyətini pisləşdirəndən sonra da mən bu addımı ataramsa dövlət pis vəziyyətdir. Bu dövlət kim üçündür? Və gələcək dediyimiz nəsillər, bugünkü nəsillərin övladları olmayacaqmı? Əgər bugünkü insanlarımız normal yaşaya bilmirsə, normal qidalana bilmirsə, onların sağlıq durumu normal deyilsə, gələcəkdə hansı tüfeli nəsildən söhbət gedir? Bu nə qədər bir milli siyasət ola bilər və milli düşüncəyə məhsul ola bilər? İcazə verin, mən Talib bəyin replikasına bir münasibətimi bildirim. Yəni, konkret Talib bəy, burada prezident yəni nəzərdən qaçırmayaq ki, elə həmin çıxışında da qeyd etdi ki, Azərbaycan dövləti heç vaxt Dağlıq Qarabağı ermənilərə verməyəcək. Və Azərbaycan ərazi bütövlüyü heç vaxt müzakirə predmeti deyil. Yəni, bu prezident Cənab İlham Əliyevin mövqeyidir və elə həmin o bəyanatından sonra bu fikirləri də səsləndirib. Və mən düşünmürəm ki, indiki hakimiyyət Dağlıq Qarabağı Ermənistana vermək niyyətindədir və bu fikirdədir. Yəni, bu heç vaxtı da mən onu düşünməmişəm. Digər məqamda burada bu referendumla bağlı müzakirələr gedir. Təbii ki, nə baş verdi referendum qabağı? Referendum qabağı beynəlxalq təşkilatlar gördü ki, həqiqətən də Azərbaycan ictimaiyyəti bu referenduma ciddi şəkildə dəstək verdi. Yəni, kütləvi şəkildə bu referendumu müdafiə etdi və mən də düşünürəm və özüm də müşahidəçi olmuşam, həqiqətən də referendumda çox kütləvi şəkildə səs vermə prosesinə ictimaiyyət gəldi, Azərbaycan xalqı gəldi və öz fikrini ifadə etdi. Yəni, 2015-ci il parlament seçkilərində referendum qədər səs vermədə iştirak edən şəxs, yəni, aktivliyi çox yüksək səviyyədə idi və beynəlxalq təşkilatların Azərbaycan hakimiyyətinə qarşı münasibəti yumuşalmağa başladı. Yəni, onlar konkret olaraq İlham Əliyevin qətiyyətli mövqeyini gördülər və onun bu siyasəti dəyişməyəcəyini gördülər və ona görə də Avropa İttifaqının və yaxud da nümayəndə heyətinin Azərbaycanla rəsmi səfəri oldu. Yəni, Avropa beynəlxalq təşkilatların yumuşalması prosesi başladı. Yəni, İlham Əliyevin qətiyyətli... Beynəlxalq təşkilat bir addım artıq. Bəli, özlərim İlham Əliyevin qətiyyətli mövqeyini görüb, barışmaz mövqeyini görüb, ondan sonra onlar münasibətləri yaratmaq məqsədi ilə səfərlər etdilər və dünən də səhv etmirəmsə, Avropa Şurası Parlament Assambleyasının referendumla bağlı yüksək qiymət verib və referendumun nəticələrini çox yüksək dəyərləndirib. Yəni, həm Amerika Birləşmiş Ştatlarının departamentində də keçirilən referendumla bağlı mövqe çox yüksək səviyyədə idi. Həm Avropa İttifaqı, yəni, sadəcə olaraq mən düşünürəm ki, budur cavab Talib bəy. Yəni, onlar İlham Əliyevin mövqeyinin dəyişməz olduğunu görüb yumşalmaq və bu siyasətin dəyişməsi istiqamətində siyasətlərini qurublar. Talib bəy, məsələ bundan ibarətdir mi? Və yaxud da həqiqətən referendumda kütləvi şəkildə əhalinin iştirak eləməsi bir partiya, yəni
rəhbər funksional kimi bu barədə fikirlər? Mən Niyaməddin bəyin referendum haqqındakı fikirlərinə o kütləvi sözünü qəbul edirəm. Bəli, həqiqətən də referendumda kütləvilik oldu. O kütləvilik kütləvi karusel əməliyyatı idi, kütləvi saxtakarlıq prosesi idi, kütləvi bulletinlərin bir şəxs tərəfindən qutulara doldurulması idi. Hətta bu prosesin özünü belə deyək də Mərkəzi Seçki Komissiyasının quraşdırdığı kameralarda göstərirdi. Və bundan bağlı Kanal 13 başda olmaqla müstəqil medianın çox saylı belə deyək də özünün çəkilişləri var ki, həmin o faktları toplayıb ictimaiyyətə təqdim edibdi. Yəni həqiqətən də o kütləviliklər oldu. Amma vətəndaşların kütləvi iştirakı, belə bir anlayış həqiqətən də kifayət qədər təəccüb yox gülüş doğurur. Çünki belə deyək də, hətta biz burdan elə küçəyə çıxıb 100 adamdan sorğu keçirsək ki, siz seçkidə iştirak elədinizmi? Su adam bilməyəcək ki, nə seçkisi keçirilir, daha doğrusu referendumdan. Mənim referendumda yadımda qalan yeganə hadisə, mən deyərdim ki, Milli Şuranın və Müsavat Partiyasının keçirdiyi mitinglər idi. Onun xaricində, baxmayaraq ki, onlarda seçki qabağı, təşviqat qrupları olmayan qüvvələr idi. Onun xaricində hər hansı bir seçki təşviqatı, seçki ilə bağlı hadisə, çöldə belə deyək, dükkana mağazaya yapışdırılmış MSK-nın plakatları xaricində heç bir referendum havası hiss olunmadı. Və belə bir vəziyyətdə və yenə deyirəm, referendumun hazırlıqda, referendumun keçirilməsində o qədər səssiz həyata keçirirdi ki, sanki hər hansısa bir dövlət əhəmiyyətli bir hərbi əməliyyat keçirirdi ki, bu da məxfi şəraitdə həyata keçirildi. Hər halda mən deməzdim ki, referendum uğursuzuydu, referendum Azərbaycana lazım deyildi. Yox, referendum keçirilməsi bu hakimiyyətin istəyidir və istədiyi formada da heç bir belə deyək, o referendum layihəsinin heç bir maddəsinə əlavə və düzəliş edilmədən müzakirə çıxarıldı və hamısı da yüksək səs faizi ilə ən azı Məzari müəllim ifadə elədiyi maddələrin biri hətta 104%-ə qədər səs toplamaqla xalqın etimadını qazandı və artıq bir gün sabahda biz həmin yeni qəbul olunmuş o referenduma vasitəsilə əlavə dəyişikliklərlə həyatımızı yaşamağa davam edəcəyik. Amma bugünkü reallıq ondan ibarətdir ki, referendumdan bağlı istər rəsmlərin olsun, istər belə deyək də, bu referendum məsələsində hakimiyyətin mövqeyini haqlı hesab edən çevrələr olsun, dediyi qədər referendum kütləvi xalq dəstəyindən keçirilmədi. Əksinə, hakimiyyətin bilərəkdən yaratdığı o səssizlik şəraitində də xalqın xəbəri olmadan bir referendum həyata keçirildi. İndiyə qədər keçirilmiş referendum... Beynəlxalq təşkilatların geri addım atma məsələsi bu fonda necə? Valla, belə deyək də, o hakimiyyətlər ki, xüsusən, düzdür, bu sözü deyəndə mən o qədər də qürrələnmirəm, amma bugünkü reallığımız, bugünkü həyatımız bundan ibarətdir ki, Azərbaycan 3-cü dünya dövlətləri kateqoriyasındadır, kiçik dövlətdir, aparıcı dünya dövləti deyil. Adətən bu dövlətlərin rəhbərləri böyük dövlətlərə, beynəlxalq təşkilatlara meydan oxuyanda Qəddafi talihi yaşanır, Hüsnü Mübarək talihi yaşanır, Binəli talihi yaşanır, nə bilim, Səddam Hüseyin və Bəşər Əsəd talihi yaşanır. O beynəlxalq təşkilatlar qayıdıb gəlir, özür istəyir və o hakimiyyətlə əməkdaşlıq eləmir. Yəni, belə bir hal indiyə qədər dünya praktikasında olmayıb. Ola bilər ki, indi Azərbaycan yeni presidentlər yaradır. Bəlkə elə olsun. İcazə verirsiniz, sadəcə bir məqama toxunaq. Tarih bəy, yəni bilirsiniz ki, beynəlxalq təşkilatların referendum qabağı təxminən 100-dən artıq nümayəndəsi seçki prosesini izləyib. Yəni, və Avropa Şurasının da məlum bəyanatı var referenduma bağlı, Avropa İttifaqının da, Amerika Birləşmiş Ştatlarının da. Yəni, həmin o müşahidə aparan beynəlxalq təşkilatların bir nümayəndəsi belə referendumla bağlı hər hansı bir mövqe, yəni mənfi bir münasibət vermədi, hər hansı bir fikir bildirmədi və bəyanatları olmadı. Həmin beynəlxalq təşkilatlarında hər biri seçkidə kütləviliyin olduğunu, iştirakın yüksək səviyyədə təşkil olunduğunu, Mərkəzi Seçki Komissiyası seçkilərin keçirilməsi ilə bağlı çox yüksək səviyyədə iş təşkil etdiyini bəyan etdi. Yəni bu beynəlxalq təşkilatların bir nəfər də olsun Talib bəyin dediyi fikirlərin heç birini səsləndirmədi. Yəni bu ortada bu faktor da var. Və mən düşünürəm ki, bunlar hamısı normaldır. Amma indi mən həmkarıma bir sual vermək istəyirəm ki, bir məqamı da deyim ki, bəli, mətbuat vasitəsi ilə bir neçə məntəqələrdə Talib bəy tamamilə doğru bildirir ki, kütləvi qanun pozuntusu müşahidə olunurdu və biz bir partiya olaraq da ilk gündən bəyan etmişdik ki, həmin faktlar araşdırılmalıdır və bu faktlar varsa dərhal
MSK öz münasibətini bildirməlidir, nəticələrə oranla, həmin məntəqənin nəticələri ləğv etməlidir. Amma bu bir neçə hal var idi və mən düşünmürəm ki, bu bir neçə mətbuatda yayılan qanun pozuntuları bütövlükdə seçkiyə təsir etmək imkanları var idi. Yəni, biz partiya olaraq referendumu legitim hesab edirik və düşünürük ki, bu xalqın iradəsi idi. Mən digər məqama demək istəyirəm ki, Talib, siz də bir partiyasınız, uzun illərdir siyasi təşkilatsınız. Siz də rəsmi olaraq hər hansı bir məntəqədə baş vermiş pozuntu ilə bağlı rəsmi MSK-yə müraciət etdinizmi partiya olaraq? Yəni ki, bu siz əlinizdə rəsmi protokolla şikayət etdinizmi Mərkəzi Seçki Komissiyasına? Ümumiyyətlə, siz müşahidəçi qismində çıxış etdinizmi seçkilərdə? Yoxsa ümumiyyətlə, seçkilərdə boykot eləyib kənarda çəkilmişdiniz? Mən həm Niyamət Ümrəyə təşəkkür edirəm, həm Cavid bəy sizə təşəkkür edirəm. Ümid Partiyasının 26 sentyabr referendumla bağlı mövqeyindən ibarət dedi ki, referendum prosesi başında Ümid Partiyası bu referenduma özünü pasiv boykotla münasibət bildirəcəyini elan etmişdi və referendumun nəticəsinə qədər də həmən o mövqeyini davam elətdirdi. Ona görə də biz heç bir məntəqəyə, heç bir partiya üzvünün nə müşahidəsi, nə də belə deyək də nümayəndə göndərməmişdik və göndərmədiyimizə görə təbii ki, bizim əlimizdə bizim nümayəndələr tərəfindən toplanmış bu kimi faktlar yox idi. Amma yenə təkrar bu ifadəni işlədirəm verilişimiz ərzində ikinci dəfə. Deyir, görünən dağa nə bələdçi. Həmən o çox saylı, indi 3-4 məntəqə ləğv olundu, amma ən azı elə sosial şəbəkələrdə onlarla məntəqələrdə baş verən bu kimi hadisələr barəsində məlumatlar getmişdi. Tələb, özür istəyirəm. Deməli, Niyamədin bəy haqlı olaraq deyir ki və iddiasında möhkəmlənir ki, beynəlxalq təşkilatların hamısı Azərbaycanda keçirilən seçkilərə müsbət qiymətləndirilib. Və siz də gördüyün dağına bələtdir prinsipini əsas gətirərək əhalinin seçkiyə getmədiyini deyirsiniz. Və burada böyük bir paradoks yaranır. Seçkidə hər hansı bir qanun pozuntusu insan haqlarının pozulması anlamındadır. Əgər bu baş verirsə, beynəlxalq təşkilatlar niyə suskun davranırdı və niyə buna hər hansı bir reaksiya vermirdi? Əksinə, ən azı susa bilərdilər. Yəni, bu suskunluğu axıra qədər gözləyə bilərdilər. Referendumdan əvvəlki dövrə qədər bunlar susdurlar, referendum baş verən günə qədər. Referendum baş verən gündən dərhal sonra başladılar referendumun müsbət kesilməsi ilə bağlı bəyanatlar verməyə. Avropada, əgər siz müşahidəçilərin, belə deyək də, o 100-ə yaxın müşahidəçinin biz tərkibinə diqqət eləsək, görərik ki, o 100 nəfərin böyük əksəriyyəti MDB respublikalarına gələn müşahidəçiləri idi və MDB məkanında keçirilən seçkilər... Avropa ölkələrində, Avropa ölkələrində, Polşadan, Fransadan... Və o gələn nümayəndələrdə, səhv edəmsə, Aşpanın nümayəndələri idi də, Aşpa çərçivəsində gələn idi. Amma bu regionda daha çox demokratiklik və prinsipial mövqeyi müşahidə olunan ATƏT-in müşahidə missiyası idi ki, onu da bundan əvvəlki seçkidən də Azərbaycan Mərkəzi Seçki Komissiyası ölkəyə lazımı sayda nümayəndəsinin gəlməsinə icazə vermədiyinə görə, şərait yaratmadığına görə bu dəfə heç onlar Azərbaycana gəlmədi. Yəni, bax, sual qoyulursa bu suala ətrafında biraz müzakirə getməlidir ki, niyə onlar gəlməmişdi? Və bu o deməkdir ki... Bu səfər onlar müraciət etməmişdi. Onların həmin bu referendum seçkilərində onların müraciəti olmamışdır. Müraciətin olmaması həmin səbəbdən var. Azərbaycan hökuməti seçkilər ərəfəsindən bir müddət əvvəl onlara dəvət göndərməlidir. Hər bir, bütün beynəlxalq təşkilatlara dəvət göndərir. Və onların kimin istəyi var isə özləri müraciət etmişdir. Yox, onların arasında olan təşkil şeylərə görə, bağlantılara görə Azərbaycan hökuməti onlara birbaşa məlumatlandırır və dəvət etməlidir. Çünki bu Azərbaycan hökumətinin öhdəliyidir. Və tamamilə doğrudur. Yox, sadəcə Azərbaycan hakimiyyəti birbaşa həmin qurumlara rəsmi müraciət etmişdi. Referendumu müşahidə etməyə. Yəni, kim, hansı təşkilatlar istəmişdi, öz müraciətlərlə müsbət qarşılamışdılar və nümayəndələrini də göndərmişdilər. Yəni, burada söhbət bundan gedir. Yəni, başqa kim istəyibsə, gəlib iştirak edib, müşahidə aparıb. Deməli, burada fikir hasarlanır ki, beynəlxalq təşkilatların bəziləri Azərbaycan hökuməti ilə işləyir və Azərbaycan hökuməti ilə müsbət baxır, bəziləri isə hətta nümayəndə göndərilir. Hökumət rəsmi olaraq həmin qurumlara müraciət edib referendumda müşahidə aparmağı. Yəni, kim qəbul edibsə, həmin qurum, o artıq o qurumların öz daxili işləridir. Kim iştirak edib, gəlib iştirak edib. Kim imtina edibsə, o yenə də onların öz daxili qərarıdır. Mən bu fikirlə bağlı deyəcəklərim ondan ibarətdir ki, bundan öncə Azərbaycanda sonuncu parlament seçkiləri keçirmişdi. Həmən parlament seçkilərində haqqında bəhs etdiyim ATƏT-in seçki missiyasının ölkəyə gəlməməsinin başlıca səbəbi oydu ki, onlar istədiyi sayda, yəni ölkədəki seçki prosesini tam müşahidə etmək və sonda ona uyğun olaraq da obyektiv bir rəy söyləməsi üçün istədiyi sayda ölkəyə müşahidəsi missiyasının gəlməsinə şərait yaradılmadı. Və bu şəraitin yaradılmadığına görə ola bilsin ki,
sonuncu referendumda Azərbaycan hakimiyyəti tərəfindən baxmayaraq ki, ATƏT-in həmin müşahidə missiyasına müraciət olunubdu, onlar əvvəlki o razılaşmanın olmadığına görə Azərbaycana yenidən müşahidə missiyası göndərməkdən imtina etsin. Amma bu barədə məndə açıq dəqiq məlumat yoxdur. İkinci bir tərəfdən ATƏT-in həmin o müşahidə missiyası yəni bilənlər bilir, bilməyənlər üçün onu da xatırlatmaq istəyirəm ki, iki tərkibdən ibarət olur. Biri uzun müddətli müşahidə missiyası, bir də qısa müddətli. Yəni həmin o uzun müddətli müşahidə missiyası ilə qısa müddətli müşahidə missiyasının apardığı müşahidələr sonda daha çox digər Azərbaycanda və ya hər hansı bir ölkədə keçirilən seçkidə müşahidə missiyası olmayan dövlətlər tərəfindən də obyektiv və daha ədalətli, demokratik mövqe kimi qəbul olunur və həmin o missiyanın belə deyək də açıqladığı rəsmi mövqeyə uyğun olaraq da digər Avropa dövlətləri, demokratik dövlətlər bu və ya bir dövlətdə keçirilən seçkiləri daha demokratik və ya qeyri-demokratik vəziyyətdə keçirilən seçki kimi qəbul edirlər. Cavid bəy, bilirsiniz burada məqamlardır. Yəni bu referendum öncəsi beynəlxalq təşkilatlar da, Azərbaycan ictimaiyyəti də gördü ki, Bakı şəhərinin özündə Milli Şura, Savad Partiyası kütləvi deyək ki, şəkildə miting keçirilir. Üzürsən, bizə vaxtımız çox azdır. Mən istəmirəm, biz ancaq müzakirəni seçkilərə... Yəni, qısa-qısa bir... Sadəcə demək istəyirəm ki, beynəlxalq təşkilatlarla Azərbaycan münasibətləri, yəni siz üzr istəyirəm, tələbə iddia edir ki, beynəlxalq münasibət indi o qədər də zəif deyil və bəzi Azərbaycanda baş verən bəzi insan hüquqlarına baxmayaraq beynəlxalq təşkilatlar Azərbaycan hökumətinə bəzi təzyiqlər göstərir. Siz isə iddia edirsiniz ki, Azərbaycan hökuməti ilə beynəlxalq təşkilatların arasında münasibətlər əvvəlkindən daha yaxşıdır. O zaman Qarabağ məsələsini mən gündəmə zəhnindən gətirmək istəyirəm ki, əgər bu vaxta qədər Azərbaycan hökuməti ilə beynəlxalq təşkilatların arasında əsas münasibəti tənzimləyən prinsip Azərbaycan hökuməti tərəfindən Qarabağ məsələsi isə indi nə baş verdi? Bunlar həqiqətən mi Qarabağın bir dəfəli yəni faktiki olaraq yəni erməni nəzarətindədir. Yəni hüquqi olaraq da ola bilməsinə tərəfindən. Əslində bu gün yəqin ki bilirsiniz bu yaxınlarda ABŞ dövlət katibinin verdiyi bəyanat Azərbaycan xalqının maraqlarına zidd idi. Yəni bu onun verdiyi bəyanat da elə bir daha sübut edir ki, onların bu günə qədər Amerika Birləşmiş Ştatlarının mövqeyi qənaətbəxş olmayıb. Azərbaycanın əleyhinə olubdur. Yəni söhbət burada nədən gedir? Yəni onlar düşünür ki, indiki vəziyyət qalmalıdır. Yəni indiki vəziyyət Azərbaycana qane etmir. O birbaşa Ermənistanın maraqlarına xidmət edir. Yəni biz necə indiki vəziyyətlə barışa bilərik? Neçə il dayana bilərik? Azərbaycan xalqın neçə ildə gözləməlidir ki, BMT-nin qətnamələri icra olunsun, 1 milyon insanın hüquqları bərpa olunsun. Yəni söhbət ondan gedir. Yəni bir daha onlar dövlət katibinin verdiyi bəyanatla Azərbaycan xalqının maraqlarını müdafiə etməməyi yəni nümayiş etdirdilər. Yəni bir elə sizin verilişdən də istifadə edib bildirmək istəyirəm ki, Azərbaycan ictimaiyyəti heç vaxt bu fikirlə razılaşmır və ona kəskin həmin dövlət katibinin mövqeyinə kəskin fikrimi bildirirəm. Yəni düşünürəm ki, bu doğru yanaşma deyil. Bu ermənilərə xidmətdir. Açıq şəkildə bu ermənilərin müdafiəsi deməkdir. Yəni biz bir toplum olaraq, xalq olaraq heç zaman bunu barışmayacaq. Yəni biz Azərbaycan xalqı aprel döyüşlərində öz gücünü nümayiş etdirdi və o Azərbaycan ictimaiyyəti çox kütləvi surətdə, yəni demək olar ki, böyük bir əhalinin böyük bir hissəsi savaşa hazır olduğunu nümayiş etdirdi. Vuruşmağa hazır olduğunu nümayiş etdirdi. Vaxtımız yetişməsi çox qısa bu məsələ sizin münasibətinizdədir. Yəni, beynəlxalq təşkilatlar Azərbaycan hökuməti ilə hər hansı bir münasibət quranda daha çox hansı məsələyə fonunda baş verməlidir bu münasibət? Məncə Azərbaycan dövləti ilə beynəlxalq təşkilatların və böyük dövlətlərin münasibəti qarşılıqlı maraqlara söykənir. Dağlıq Qarabağ və yaxud digər hər hansı bir problem bu ölkələr üçün, bizim üçün ümumilli və yaxud dövlətçiliyimiz üçün ən vacib problem olsa da, o böyük dövlətlər üçün o qədər də əhəmiyyət kəsb etməyə bilər. Bu da normal başa düşülən məsələdir. Bu da daha çox o dövlətlərin qarşılıqlı maraqları önəm kəsb edir. Qaldı Dağlıq Qarabağ məsələsi ilə bağlı səsinə sualınızın qeyd eləmək istəyirəm ki, bəli, mən də o fikir deyəm ki, Azərbaycan prezidenti də vurğuladı ki, Azərbaycan ərazi məsələsi heç bir müzakirə predmeti ola bilməz. Azərbaycan Dağlıq Qarabağ Azərbaycanın ayrılmaz tərkib hissəsidir və inanıram ki, bu hakimiyyət bu məsələdə güzəştə getməz.
Yəni nəinki bu hakimiyyət, istənilən bir hakimiyyət, Azərbaycan xalqından mandat almış bir hakimiyyət o güzəşdə gedəcək qədər özünü rahat arxayın hiss edə bilməz. Çünki bu bir millət məsələsidir, bir dövlət məsələsidir. Bu son dərəcə riskli bir məsələ ola bilər. Amma biz bir şeyi unutmamalıyıq ki, bəzən bizim siyasilərdə, nə bilim, politoloqlarımızda bu məsələdə bu fikirləri tam ifadə eləmirlər. Bugün Dağlıq Qarabağ məsələsi çox təsirli olsun ki, Azərbaycan erməni məsələsindən çıxıb, ATƏT-in Minsk qrupunun həmsədri olan dövlətlərin geopolitik maraqlarının girovuna çevrilirdi. Sabah Azərbaycan tərəfi bir tərəfli qaydada Dağlıq Qarabağın müstəqilliyini tanımış olsa, Ermənistan tərəfi bir tərəfli qaydada Dağlıq Qarabağın Azərbaycanın tərkibinə qaytarılması ilə bağlı özünün belə deyək, münasibətini ifadə etsə, həmin o dövlətlər yenidən o münaqişənin həyatda qalması üçün gərəkilən addımları atacaq. Nə qədər ki, o böyük dövlətlər ya regionda uzlaşma əldə etməyiblər və yaxud o regionu bir dəfəlik öz maraq dairəsinə çevirməyiblərsə, bu münaqişənin ədalətli və qalıcı həlli real görünmür. Bu bir azı da olsa bir gerçəklikdir. Ona görə də Azərbaycan tərəfi, mən çox istəyirdim ki, bunu Azərbaycan siyasi hakimiyyətinin də nəzərində olsun ki, bu məsələni nəzərə alaraq öz siyasətini yürütməlidir. Yəni, heç bir danışıq predmetinin alveri olmayacağı halda Dağlıq Qarabağı alver predmeti kimi təqdim edib daxili siyasətdə üstünlük və yaxud bir təzyiq mexanizmi kimi istifadə etməsin. Təşəkkür edirəm hər üçün, hər üçün qonağı mən. Sonda bir daha qeyd etmək istəyirəm. Qonaqlarımız Bütöv Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri müavini Niyaməddin Orduxanlı və Ümid Partiyasının icra aparatının rəhbəri Talih Əliyev. Biz bugün qonaqlarımızla sizin tribuna verilişində Azərbaycan hakimiyyəti ilə və ümumiyyətlə Azərbaycanla beynəlxalq təşkilatların münasibətləri müzakirə etdik. Təşəkkür edirəm, çox sağ olun. Təşəkkür edirəm.